dostlar, bugün sizlə yenə də çizgi film üzərindən çox maraqlı ifadələrlə tanış olacaq. Gəlin başlayaq. Təsəvvür elə ki, orada duzlu xiyar turşusu var və mən onu götürürəm, dadına baxıram. Deyirəm ki, çox duzludur, bir şey eləməliyəm ki, dadı ağzımdan getsin. Bunu necə deyə bilərik, çox duzludur? This one is too salty. This one's too salty. Göstərirəm, deyirəm ki, bu çox duzludur. This one is too salty. Too həddindən çox, salty isə duzlu deməkdir. Sonra isə demək istəyirəm ki, elə eləməliyəm ki, dadı ağzımdan getsin. Bu dadı ağzımdan aparmalıyam. Nəsə eləməliyəm. Gotta get rid of this taste. Gotta get rid of this taste. To get rid of something, nədənsə canını qurtarmaq deməkdir. Yəni, bu daddan canımı qurtarmalıyam. Bu, normaldə biz Azərbaycan dilində bu daddan canımı qurtarmalıyam demirik, düzdürmü? Deyirik ki, bu dadı ağzımdan aparmalıyam. Nəsə eləməliyəm, dadı ağzımdan getsin. Ona görə, to get rid of fəilindən istifadə edəcəm. Gotta get rid of this taste. Get rid of this taste. Və mən nəyə görə gotta işlədirəm? Gotta have to və yaxud da have got to ifadəsinin qısalmış formasıdır. Have to, have got to, malı, məli deməkdir. Cümləmiz isə belə idi. Bu dadı ağzımdan aparmalıyam, canımı qurtarmalıyam, malıyam bu daddan. Ona görə, gotta get rid of this taste. This one is too salty. Gotta get rid of this taste. Gəlin fragmentə baxaq. Bleh, this one's too salty. Gotta get rid of this taste. Sonra isə acı biberin dadına baxıram. Və deyirəm ki, ağzım yandı. Ağzım yandı ifadəsini ingiliscə necə deyərik? Mouth on fire. Mouth on fire. Fire yanğın deməkdir. On fire yəni yanıram, yandım. Mouth, ağız. Mouth on fire, ağzım yandı. Mouth on fire, hot. Çox zirzəmidədir və orada çoxlu turşulardır. Hamısının dadına baxır və heç biri xoşuna gəlmir. Biri duzlu, biri acı. Ona görə də deyir ki, mən burada daha heç nəyin dadına baxmayacağam. Bunu ingiliscə deyərik. I'm not tasting anything else down here. I'm not tasting anything else down here. Anything else, daha heç nə. Anything else, down here. Down ona görə işlədir ki, uşaq evdə deyil, zirzəmidədir. Evin zirzəmisindədir. Zirzəmi də evin aşağısındadır. Aşağı. Ona görə deyir, down here. I'm not tasting anything else down here. Burada heç nəyin dadına baxmayacağım. Və burada hansı zaman işlədir? İndiki davamcı zaman işlədir. I am not tasting. Am və fiilin sonuna ing artırılıb. Əslində bu nə deməkdir? Yəni, düzdür, indiki davamcı zamanı funksiyaları işlənib, amma gələcək zamanda bir növ. Yəni, heç nəyin dadına baxmayacağım, baxmıram. Əslində, biz öz dilimizdə də işlədirik belə bir struktur. Acaq əvəzinə etmirəm deyirik. Məsələn, bundan sonra heç yerə getmirəm. Bu deməkdir ki, bundan sonra heç yerə getməyəcəm. Bax, həmin şey ingilis dilində də var. I'm not tasting anything else down here. Burada bundan sonra heç nəyin dadına baxmayacağım. Whoa, I am not tasting anything else down here. Qardaşı hər şeyin dadına baxan uşağa deyir ki, biz bura turşuların dadına baxmağa gəlməmişik. Anamıza cem tapmağa gəlmişik. Bunun dadına baxmağa gəlməmişik, anamıza cem tapmağa gəlmişik. Bəs bunu ingilis dilində necə deyərik? Bunu belə deyir. We are not here to rate mom's preserves, but here to find jam. We are not here. Biz burada deyilik. We are not here to rate. Rate nə isə qiymətləndirmək deməkdir. Uşaq da onların dadına baxmaqla əslində şərhlər bildirir və ona görə qardaşır ki, biz qiymətləndirməyə gəlməmişik dadlarını, turşuların dadlarını. Preserve isə ingilis dilində mürəbbələr, şorabalar, bunların hamısına preserve deyirlər. Əslində preserve sözünün mənası saxlamaq, qorumaq deməkdir. Və biz də turşuları, mürəbbələri neynirik? Hazırlayırıq və onu bir müddət saxlayırıq. Ona görə də preserve kimi gedir. We are not here to rate mom's preserves. Cümlənin ikinci hissəsi. But here to find jam. Yəni, biz burada jam tapmağa gəlmişik. We're not here to rate mom's preserves. We're here to find jam. Daha sonra
Bacısı da qardaşının sözünü təsdiqləyir və deyir ki, elədir, biz bura onun moruq mürəbbəsi tapmaq üçün gəlmişik. Right, she sent us down here to find some raspberry jam for her. She sent us down here. Yəni, o bizi bura göndərib. Sent us down here. Down işləndi yenidə, çünki onlar basement-dədilər, zirzəmidədilər. She sent us down here to find some raspberry jam for her. Ona moruq mürəbbəsi tapaq. Right! Mom sent us down here to find some raspberry jam for her. Və o biri qardaşı da deyir ki, bəs biz bunu necə tapaq? Necə tapaq? Bunu ifadə eləmək üçün qardaşı deyir, How are we even supposed to find it? Burada to be supposed to ifadəsi var. Çox maraqlı ifadədir. Əslində bu nəyin qarşılığıdır? Malı, məli. Yəni bunu necə tapmalıyıq? Necə etməliyik? Qaydası necədir? Ona görə malı, məli kimi ifadə olunur. Amma biz öz dilimizdə bunu necə tapaq demək istəyiriksə, to be supposed to ifadəsindən istifadə edə bilərik. How are we even supposed to find it? Bunu necə tapaq? How are we even supposed to find it? Və sonra bacısı deyir ki, bankaların üstündə etiketlər var. Bankaların üstündə etiketlər var. Bankalarda etiket var. Bunu necə deyərik? The jars all have labels. The jars all have labels. Yəni, bütün bankaların üstündə label-lar var. Label etiket deməkdir. Yəni, hamısı etiketlənib. Əgər, məsələn, moruq mürəbbəsidirsə, üstündə moruq şəkli var. Gilas mürəbbəsidirsə, üstündə gilas şəkli var. Ona etiket deyirik, yapışdırdığımız o etiket. The jars all have labels. Və sonra da deyir ki, etiketlənib və biz üstündə moruq olanı tapmalıyıq. Üstündə moruq olanı tapmalıyıq. Onu da belə deyir, We just need to find a raspberry one. We just need to find a raspberry one. Biz sadəcə moruq olanı tapmalıyıq. Yəni, need to, malı məli kimi gedir burada, tapmalıyıq. We need to find raspberry one. Yəni, üstündə moruq olanı. Biz görsünüz, ikinci dəfə moruq mürəbbəsi etiketi demirik, moruq olanı deyirik. Və ingilislər də onun əvəzində one əvəzliyindən istifadə edirlər. We just need to find a raspberry one. We just need to find the raspberry one. Və sonra başlayırlar axtarmağa, hansının üstündə, hansı bankanın üstündə moruq şəkli var. Və birinə baxırlar, deyirlər ki, bunda yazılıb gilas. Sonra o birinə baxır, deyirlər ki, bunun üstündə yer kökü var, yer kökü şəkli var. Bax, bunları ingiliscə ifadə eləmək üçün belə deyirlər. This one says cherry. This one says cherry. Baxın, burada say feili işləndi. Say feili əslində demək deməkdir, düzdürmü? Yəni, this one, yenə də one əvəzliyi işlənib. Yəni, bu banka, this jar says, bu banka deyir ki, gilas. Yəni, bunun üstündə gilas yazılıb. This one says cherry. Və sonra da, this one says carrots. Belə bir şey də deyir. Yəni, bunun üstündə yer kökü yazılıb. This one says carrot. This one says cherries. This one says carrots. O biri qardaşı pləkənlə, nərdivanla çıxır yuxarı və yuxarıdan aşağı danışır öz bacı qardaşı ilə. Deyir ki, yuxarıda bir banka görür və üstündə də kələm şəkli var. Deyir ki, bəs bu nədir? Hey, bura baxın, bəs bu nədir? O, bunu da ingilis dilində demək üçün deyir ki, Hey, down there. Yəni, oradakılar, aşağıdakılar, down there. Hey, down there! What's this one? Bacısı da deyir ki, kələmə oxşuyur. Baxır turşuya və deyir ki, kələmə oxşuyur. Və onu belə ifadə edir. Cabbage it looks like. Yəni, it looks like cabbage. Oxşuyur. Looks like. Look like. Cabbage it looks like. Cabbage it looks like. Sonra isə qardaşı acı biberlər olan bankaya yaxınlaşır və o biri qardaşı da elə bilir ki, onun dadına baxmaq istəyir və deyir ki, yox, onun dadına baxma, o çox acıdır. Və bunu ingiliscə belə ifadə eləyir. Those aren't raspberries. They are super duper hot. Çox acıdır. Bunu ifadə eləmək üçün deyir ki, they are super duper hot. Hot acı deməkdir. Super hot çox acı, yəni super acı. Və dalınca da deyir super duper. Vurğunu daha da yəni artırmaq istəyirsənsə, çox acı olduğunu bildirmək istəyirsənsə, o ifadədən istifadə edə bilərsən. Super duper hot. Those aren't raspberries, they're super duper hot. Qardaşı da deyir ki, əlbəttə acı olacaq. Üstündə yazılıb acı bibər.
Və bunu ingiliscə belə ifadə edir. Of course it'll be hot. The label says spicy pepper. Üstündə yazılıb the label says, yəni etiket deyir. Üstündə yazılıb demək istəyiriksə, bunu bu ifadə ilə də ifadə edə bilərik. The label says spicy pepper. Well, of course they're really hot. The label says spicy pepper. Hey, look! Onlar bir etiket tapırlar və həmin etiketin üstündə moruq şəkli olur. Və elə bilirlər ki, düşünürlər ki, tapıblar, amma qardaş orada deyir ki, banka yoxdur. Və bunu da ingilis dilində belə ifadə edirlər. But there's no jar with the label. Yəni, label etiketin yanında deyil banka. Etiket bankanın üstündə deyil. Onu demək istəyir əslində. There's no jar with the label. But there's no jar with the label. Sonra deyir ki, onda biz üstündə etiket olmayan bankanı tapmalıyıq. Elədimi? Üstündə etiket olmayanı tapmalıyıq. Üstündə etiket olmayan bankanı tapmalıyıq. Bax, bunu da ifadə eləmək üçün həmin cümləni belə deyir. Then we need to find the jar with the missing label, right? The jar with the missing label. Missing, yəni yoxdur, ortada yoxdur. Missing label, bankanı üstündə etiket olmayan bankanı tapmalıyıq. The jar with the missing label. Then what we need to do is find a jar with a missing label, right? Moruq mürəbbəsini tapırlar, cemi tapırlar, amma görürlər ki, çox ağırdı, onu yuxarı daşımaq çox ağırdı. Ona görə də deyir, indi biz bunu anamıza aparmağın yolunu tapmalıyıq. Nəyinsə yolunu tapmaq. Bax, bu ifadəni demək üçün ingilis dilində dialogda belə gedir. Now we need to figure out a way to get it up to mom. Now we need to figure out a way. Figure out, nəyinsə yolunu tapmaq. Figure out a way, nəyinsə yolunu tapmaq. Now we need to figure out a way to get it up to mom. To get it up to mom. To get something to someone, nəyinsə kiməsə aparmaq deməkdir. Get it to someone, kiməsə çatdırmaq yəni. Get sözünün mənası həm də çatmaq deməkdir axı. O məntiqlə burada da işlənir. To get it to mom, up to mom. Up burada işlənir, çünki onlar zirzəmidədirlər və anası da yuxarıdadır, evdədir. To get it up to mom. Now we need to figure out a way to get it up to mom. Now we need to figure out a way to get it up to mom. Sonra onlardan biri bir təklif verir ki, onu yuxarı necə çıxarda bilərik. Deyir ki, bəlkə biz onu yanı üstə çevirə bilərik, yanı üstə uzada bilərik, yəni yan tərəfə uzada bilərik və belə deyək də, dığırlaya bilərik. Bankanı dığırlaya-dığırlaya aparmaq. Və bunu ingilis dilində ifadə eləmək üçün bu təklifi belə eləyir. Maybe we could put it on its side and roll it. Put something on its side. Side tərəf deməkdir. Yan tərəfə, yəni onu uzadıb, roll it, yəni onu dığırlayaq. Maybe we could put it on its side and roll it. Maybe we could put it on its side and roll it? Və orada onlar bankanı yuxarı çıxartmaq istəyəndə dəyir harasa və bir səs çıxır, bacısı elə bilir ki, sındı. Qorxur və gəlir, deyir ki, demək ki, qırıldı. O, bu demək ki, qırıldı. Bunu ifadə eləmək üçün ingilisində deyir, tell me it didn't break. İngilisində tərsinədir, tell me it didn't break. Bizdə demə, don't tell me kimidir. Tell me it didn't break. Demək ki, qırıldı. Tell me it didn't break. Və qardaşı da deyir ki, yaxşı da hər şey, narahat olma. Bunu ifadə eləmək üçün sadəcə deyir ki, it's fine, it's fine. Yəni, hər şey yaxşıdır. Və sonra da deyir ki, bizə qalan tək şey onu pləkənlərlə yuxarı fırladaraq aparmaqdır. Və bunu ifadə eləmək üçün ingilis dilində deyir, all that's left for us to do is to roll it upstairs. All that's left for us. Leave, qalmaq, left. All that's left for us, bizə qalan tək şey, is to roll it upstairs. Roll, yenə də, fırlada-fırlada aparmaq. İndi fragmentdə görəcəksiniz. All that's left for us to do is roll it upstairs. Orada çalışırlar yuxarı qaldırsınlar və o biri deyir ki, biz doğrudan da çox yaxşı köməkçiyik. Az qaldı, az qaldı. Baba, az qaldı, artıq çatırıq, artıq nail oluruq buna, artıq qaldırırıq yuxarı. Bunu ifadə eləmək üçün və belə deyir, almost there. We're really helpful helpers. It's almost there. It's almost there. Bunu hətta it's olmadan da deyirlər qısaca. Almost there. Hooray! We're really helpful helpers. It's almost there. Onlar bankanı yuxarı çıxarda bilmirlər.
düşür aşağı təzdəndən banka və ona görə də o uşaq deyir ki, indi biz hər şeyi təzdəndən eləməliyik. Hər şeyi təzdən eləməliyik. Now we have to start all over. Start all over. Yəni, hər şeyi yenidən başlamaq, təzədən başlamaq. Great, now we have to start all over.